Aymer Kəbirləşmə ştatlarının Azərbaycandakı səfiri Liliyitsenbərqər Gəncəyə səfəri çərçivəsində Nizami Gəncəvinin məqbrəsini ziyarət edib. Burada səfirə dair şairin zəngin ədəbi irsi barədə ətraflı məlumat verilib. Səfir jurnalistlər ilə söhbətində qeyd edib ki, Gəncənin ən qürurverici övladlarından biri Nizami Gəncəvinin abidəsini ziyarət etdiyi üçün şaddır. Görkəmli şairin yalnız Azərbaycan ədəbiyyatına deyil, dünya ədəbiyyatına da töhfələr verdiyi dilə gətirən Liliyitsenbərqər iqtisadi taşılıqda bağlı məsələlərə də toxunub. <Sessizlik> Biz gənclərin iqtisadi imkanlarını və göstərilən səyləri müzakirə etdik. Azərbaycan və Abşu arasında yalnız dostluq münasibətləri deyil, strateji tərəfdaşlıq barədə də danışdıq. Həm də insanlararası əlaqələrin inkişafına dəstək verə biləcək, Abşu səfirliyinin maliyyələştirdiyi mübadilə və mədəni proqramlar barədə də müzakirə apardıq. Artıq Abşun bəzi şirkətləri işğaldan azad olunan ərazilərdə həyata keçirilən bərpa-yenidənqurma işlərində iştirak etmək üçün əlaqələr qruplar. Əgər Azərbaycan Abşun daha çox şirkətinin investisiya qoymasında maraqlıdırsa, açıq tender keçirməsini tövsiyə edirəm. Ümumiyyətlə Abş-Çərnbu Qafqazda regional əlaqələrin qurulmasında çox maraqlıdır. Bu həm quru yollara, həm də dəmir yoluna, həm də hava nəqliyyatına aidddir. Biz regionun hər üç ölkəsi arasında iqtisadi inkişafı təşviq edən addımları dəstəkləyirik.